Şov biznesdə beləsi olmamışdı. Dili qatlanıb, təcili yardım da gəldi. Məşhurlar dilə gəldi. Mənim ki, səsim qüsurludur, mənim ki, səsim ki, qaçmır. Onun heç sənəti də o qədər deyil. Səhərsi gün barışacaqlar. 3 dəqiqə ərzində nələr yaşandı, nələr? İlahi ədalət var dediyin o an... Var elə bir an! Bütün bunlar 18 noyabr saat 13:15-də ATV Magazin onlarla da.